Əhmədzadə davamlı əli oynadı, isə Cibrilay yeri yıxılır, hakim oyunu dayandırır. Bəli. İsa Cibrila, Elonir, Cibrila. İsa Cibrila sol cinahtan gelir ve kaçır. İsa Cibrila çevrildi, Ceyhun Nuriyev. İsa Cibrila. İsa Cibrila güç tapıb özündə yorulmayıb. Yadev İsa Cibrila. Papa Yadev cərimə meydançasında İsa Cibrila. Mükəmməl oynayır Cibrila. İsa Cibrila ilk hissədə də ən yaxşılardan idi meydanda.